Deputat Fazil Mustafa'nın güllələnməsinə reaksiya bir mənalı olmadı. Dərhal İran izahtaranlar, əksinə İran-Azərbaycan münasibətlərini körlanmaq üçün üçüncü tərəfi düşünənlər və qeyri-siyasi məişət, korrupsiya, klan davası görənlər oldu. Dövlət Təhlükəsizlik Xidmətinin hadisəni ilk saatlardan terror aktı adlandırmasına sizin münasibətinizi bilmək istərdik. Əvvəla deputat Fazil Mustafa'ya bu şəkildə qəsdin edilməsi ağır bir cinayətdir və dövlətin bütün gücü səfərbər olunmalıdır ki, bu cinayət dərhal açılsın, ifşa olunsun, həm icraçılar, həm sifarişçilər üzə çıxarılsın və ümidim var ki, bu məsələdə dövlət hakimiyyəti digər məsələlərdə olduğundan daha çox səy göstərər. Həm bu, əgər xarici ayaqlı bir cinayətdirsə, bu dövlət üçün bir nüfuz məsələsidir, prestij məsələsidir ki və təhlükəsizlik məsələsidir ki, bu cinayətin arxasında duran qüvvələr mütləq tapılmalıdır. Həm də Fazil Mustafa prinsipcə hakimiyyətlə problemi olan bir şəxs deyil, hakimiyyətə yaxın bir deputatdır və ona görə də ona qarşı edilmiş bu, belə deyək, nümayişkarana cinayət əlbəttə ki, cəzasız qalmamalıdır və ümid eləyək ki, Azərbaycan hakimiyyəti də yəqin ki, ciddi şəkildə çalışmalıdır. Ümid eləyək ki, çalışacaq bu cinayət açılsın. İndiyə qədər irəli sürülmüş sizin dediyiniz versiyalar əlbəttə ilk növbədə sosial şəbəkələrdə irəli sürülür. Bilirsiniz, bu sosial şəbəkələrin çox böyük üstünlükləri var. İnsanlara danışmaq azadlığı verir, yazmaq azadlığı verir. Xüsusən bizim kimi qeyri-azad ölkələrdə insanların heç olmasa bir yer var ki, orada sərbəst şəkildə danışmaq, yazmaq imkanları var. Bu sosial şəbəkələrdir. Bu onun çox böyük üstünlüyüdür. Amma eyni zamanda belə ciddi cinayət işlərində sosial şəbəkələr istintaqı qabaqlamalı deyillər. Və o cümlədən istintaq üçün bəri başdan a priori müəyyən bir öhdəliklər qoymalı deyillər, istiqamət verməli deyillər və istintaq orqanı özünü imkan verməməlidir ki, öz fəaliyyəti sosial şəbəkələrdən asılı vəziyyətə düşsün. Ona görə də mən doğru sayıram ki, həm prokurorluq, həm Daxili İşlər Nazirliyi müraciət elədi ki, sosial şəbəkə fəalları tələsməsinlər, səhv eləmirəmsə DTX-da. Deməli, əsasən, yəqin ki, xüsusi bir istintaq komissiyası yaradılıb qurumlar arası və bu məsələ ilə bütün dövlətin gücü ilə istifadə olunur. Və yeri gəlmişkən, yenə də biz həmin o paradoksal vəziyyətə rastlaşırıq ki, bir tərəfdən ölkənin hüquq mühafizə orqanlarına tam etibar yoxdur. Biz onun zərər çəkmişləriyik. Biz yaxşı bilirik ki, ölkənin hüquq mühafizə orqanları nə dərəcədə həqiqətpərəstdirlər, dırnaq arası. Amma o bir tərəfdən bizim başqa yolumuz da yoxdur. Biz nə edək? İndi bizim özümüzün istintaq imkanımız yox. Bizim özümüzün bu cinayəti araşdırıb qərar vermək imkanımız yox. Ona görə də belə məsələlərdə biz məcburuq rəsmi qurumların qərarını gözləyək. Qaldı ki, sosial şəbəkələrdə nəyə görə daha çox bu versiyalar ortaya çıxdı? İlk növbədə İrana bağlı versiya və yaxud da deməli, ona əks də İranın yaxınları tərəfindən, İrana bağlı quruluşlar tərəfindən irəli sürülən bir versiya çıxdı ki, bəlkə əksinə İranın İran-Azərbaycan münasibətlərini gərginləşdirmək üçün üçüncü tərəflər bunu edib. Ona görə ki, Fazil Mustafa ilə İrana bağlı bir sıra qurumların uzun illərdir ki, bir polemikası vardı. Bu polemika bəzi hallarda çox sərt də keçirdi. Və ona görə həm də Fazil Mustafa'nın siyasi hakimiyyətlə də bir problemi yoxdur. Və bu baxımdan, deməli, o ictimai fikir bu versiyaların hər ikisini qəbul etməyə meyillidir. Yəni, bu baxımdan tam da qəribçiliyə salmaq olmaz sosial şəbəkələrdə deyilən bu fikirləri. Amma mənim yanaşmam necədir? Mənim əlbəttə özümün daha əsaslı hesab elədiyim versiyam var, amma mən özümə icazə vermirəm istintaqı qabaqlayıb bu barədə danışmağa və mənim müraciətim ondan ibarətdir ki, istintaq bütün versiyaları işləsin. Bütün versiyalar işlənməlidir, bütün versiyalar. Əlbəttə ki, Fazil Mustafa'nın şəxsiyyəti, həyat tərzi nəzərə alınmaqla, fəaliyyət sferası nəzərə alınmaqla, burada o DTX-nın irəli sürdüyü terror versiyası əsas versiya kimi götürülməlidir. Çünki onun daha çox ictimai siyasi fəaliyyəti ilə bağlı ola bilər ona qarşı belə bir qəsdin olması. Bu, daha böyük ehtimallı versiyadır.
Amma istintaqda ümumiyyətlə, gərək istintaqçılar heç bir ağlabatan versiyanı kənara qoymasınlar. Deməli, istintaq yəqin gedir əsas versiya üzərində və istisna olunmayan versiyalar üzərində. Bax, həmin o hələlik istisna olunmayan versiyaları haradasa istisna eləməyə çalışmalı istintaq və sonra da bu əsas versiyanın deməli, sübutu toplanılmalıdır. Ümumiyyətlə, cinayət açılmadan açılır. Cinayətkar tutulmadan bu versiyaların hansınısa istisna edib, hansınısa təsdiqləmək çətin olacaq. Ona görə də burada bir nömrəli məsələ ölkənin hüquq mühafizə orqanlarının üzərinə düşür ki, bu cinayət açılmalıdır. Başa düşməlidirlər ki, bu cinayətin açılması Azərbaycan hüquq mühafizə orqanları üçün bir prinsip məsələsi, prestij məsələsi olmalıdır. Və bu cinayətin açılmaması həddindən artıq negativ nəticələr doğura bilər ölkə üçün. Ona görə də hələ ki, mən ölkənin hüquq mühafizə orqanlarının demək istintaqının nəticəsini gözləməyin tərəfdarıyam. Amma hələlik biz nələrə diqqət cəlb etməliyik? Bu işin görünən tərəfləri nədən ibarətdir? Görünən tərəfləri barədə isə biz danışmalıyıq. İlk növbədə biz o barədə danışmalıyıq ki, ölkə hakimiyyəti paytaxtda kriminogen vəziyyəti kontroldan buraxıb. Artıq hökumətin əlindən çıxıb bu kriminogen vəziyyət. Bunu etiraf eləməlidir. Bilirsiniz, bu həmin hökumətdir ki, bu həmin hökumətdir ki, bunlar iqtidara o şüarla gəliblər ki, 92-93-cü illərdə güya küçəyə çıxmaq mümkün deyilmiş. Niyə? Kimi öldürüblər o vaxtı? Kimə sui-qəsd olub? Kimə qarşı terror olub? Bu barədə bir faktları var mı? Yoxdur. Əlbəttə, silahlı adamlar olub küçədə. Bəs müharibə aparan ölkə idi. Həm də müharibənin nizamı ordu yox, könüllülər aparırdı. Ona görə də, əlbəttə ki, küçələrdə silahlı adamlar indikindən çox olub. Əlbəttə ki, yenicə dövlət hakimiyyəti qurulurdu və müxtəlif başı pozuq silahlı... Və bu səbəblər var idi, amma hansı dövlət xadiminə, siyasətçiyə, İctimai xadimə qarşı bir terror olubmu, bir sui-qəsd olubmu, varmı belə bir faktları? Amma indi nə çıxır ortalığa? İndi artıq Fazil Mustafa Əliyevlərin hakimiyyəti zamanı sui-qəsdə məruz qalmış 4-cü deputatdır. Daha əvvəlki 3 nəfər Ziya Bünyadov, Əli Ansuyski, demək Afiyyəddin Cəlilov ümumiyyətlə onlar öldürülüblər. Demək, o iş daha böyük faciə ilə başa çatıb, həmin sui-qəstlər. Fazil Mustafa yaxşı haldır ki, yaralansa da yaşayır. Deməli, hələ təkcə deputatların arasından 4 nəfər sui-qəst qurbanı olub. Məsələn, bir neçə il bundan qabaq ölkənin hava qüvvələrinin komandanı Rayil Rzayev öldürüldü, heç cinayət də açılmadı. Daha əvvəl xüsusi idarənin rəhbəri Şəmsi Rəhimov öldürülmüşdü. Mühüm bir dövlət idarəsinin rəhbəri o cinayətdə açılmadı. Mən onlardan danışmıram ki, ictimai siyasi xarakterli idi tutaq ki, onu təqribən bilirik. İctimaiyyət bilir ki, orada nə baş verir. Belmar Hüseynovun və Rafiq Tağının ölümləri, başqa deməli bu qəbildən olan ölümlər artıq bunlar başqa məzmunludur. Onların fəaliyyəti ilə bağlı, söz azadlığı ilə bağlı məsələlərdir. Amma hələ dövlət rəhbərliyində olan yəqin mənim unutduqlarım da var, sadalamadıqlarım da var. Görün, neçənci terror, sui-qəst hadisəsi baş verir ölkədə. Güya 92-93-cü illərdə sabitliyin olmadığından danışanlar, güya həmin illərdə silahsız küçəyə çıxmaqdan qorxduqlarını iddia edən adamlar indi necə durub baxırlar ki, Bakı şəhərində nə qədər avtomat atəşi olar? Ümumiyyətlə, elə bu Fazil Mustafaya qarşı sui-qəstdə ən diqqət çəkən məqamlardan biri bu olmalıdır. Şəhərdə kriminogen vəziyyət nə dərəcədə nəzarətdən çıxıb ki, cinayətkar artıq tapanca ilə kifayətlənmir. Avtomat Kalaşnikovdan gəlir. Gəlib, vurub, çıxıb, gedib, neçə gündə də tapılmır. Kalaşnikov gəzdirirlər Bakının mərkəzində. Açığı, bizim Tehrandakı səfirliyə qarşı o Kalaşnikovla qəsd olunanda mən dəhşətə gəldim ki, necə? İndiki zamanda bu qədər kameralar şəhərlərdə Kalaşnikov gəzdirir şəhərin mərkəzində, gəlir rahatlıqla bizim səfirliyə hücum edir. Mən o zaman inanmırdım ki, Bakıda da belə şeylər eləmək olar. İndi görürsünüz ki, Bakıda da artıq mart ayında nə qədər qan töküldü, nə qədər silahla cinayətlər törədildi, atışmalar oldu. Həm də bunlar çox belə
cəmiyyətə açıq hörmətsizlik, saymazyanalıq eləyərək ictimai yerlərdə baş verdi. Yəni, hansısa bir xəlbət küncdə bucaqda yox. İctimai yerlərdə hamının gözünün qarşısında silah çəkirlər adamlar bir-birinin üstünə. Oğurluq eləyirlər, məsələləri həll eləyirlər. Bank yarırlar, ən müxtəlif cinayətlər törədirlər. Bunun hamısı həmin o kriminogen vəziyyətin nəzarətdən çıxdığını göstərir. Və nəyə görə bu baş verir? Mən sizi əmin eləyirəm ki, məsələn, istənilən bir cəbhəçi, yaxud başqa bir müxalifətçi, hansısa bir saxta profillə də hətta, hökumətin əleyhinə onu qıcıqlandıran hansısa bir cümləni yazsa, bir neçə saatin ərzində onu taparlar və ən azı inzibati həbsinə cəzalandırırlar. Amma bu cür silahlı dəstələr ölkədə meydan suluyur. Və Azərbaycan hökuməti bunun qarşısına heç nə qoya bilmir. Baxın, indi bizim gündəmimizdən çıxıb çox nahaq yerə. Azərbaycan hökuməti böyük pullar xərcləyib həmin İsraildən Pegasus deməli sistemləri almışdı. Telefonları izləməkdən ötürü. Dünyanın hər yerində elə İsrailin özü o proqramı kəşf eləyib cinayətkarlıqla mübarizə məqsədi ilə. Deməli, həmin proqramdan, yəni telefonların casusluq məqsədi ilə izlənilməsi proqramından dünyanın mədəni dövlətlərinin hamısı kim istifadə edirsə, yalnız cinayətkarlığa qarşı, məsələn, narkomafiya qarşı və bu qəbildən mütəşəkkil cinayətkarlığa qarşı istifadə edirlər. Amma Azərbaycan hakimiyyəti o bahalı Pegasus proqramını kimə qarşı istifadə elədi? Dövlət xadimlərinə, siyasətçilərə, vətəndaş cəmiyyəti fəallarına qarşı. Baxın, yəni o silahlı dəstələr yaranıb orada, şəbəkələr qurulub orada, hökumətin əli çatmayan dəstələr yaradılıb orada. Onlar hökumətin hüquq mühafizə orqanlarının əsas dərdi olmayıb. Hökumətin hüquq mühafizə orqanlarının uzun illər ərzində əsas dərdi olub ki, kim müxalifətçidir, kim gerçəkdən də vətəndaş cəmiyyəti fəalıdır, azad mətbuatın təmsilçisidir, ayamandır birdən bizi tənqid edirlər. Yəni dövlət maraqları əsas sayılmayıb. Kürsü marağı, ayrı hakimiyyətinin maraqları əsas sayılır. Bax, buna biz diqqəti cəlb eləməliyik. Və ikinci məsələ, ölkənin təhlükəsizliyi ilə bağlı məsələlər çıxır gündəmə. Mən əminəm ki, bizim etibarlı izləyicilərimiz xatırlayacaqlar. Bir il, il yarım bundan əvvəldən, bax belə konkret desək, Rusiya-Ukrayna savaşı başlayan gündən mən təbliğ eləyirəm ki, Azərbaycanın təhlükəsizlik tədbirlərini gücləndirməlidir. Azərbaycanın ətrafındakı o müharibə bu və ya digər şəkildə miqyasından asılı olmayaraq bizim əraziyə sıçraya bilər. Bizim üçün təhlükəsizlik problemləri yarada bilər. Mən bunu çox açıqlığı ilə ifadə eləmək istəməsəm də, haradan necə gələ bilər bizim torpaqlarımız o təhlükə? Amma mən bunu bir ildən artıqdır hökumətə müraciətlə deyirəm ki, ölkədə təhlükəsizlik tədbirləri görülməlidir. Təhlükəsizlik tədbirləri... Məsələn, Xalq Cəbhəsinin Ədliyyə Nazirliyinin qarşısındakı keçirilən piketinə aşırı güc tətbiq eləmək deyil. Bu adamlar hələ də başa düşə bilməyiblər ki, insanların dinç qaydada nəyəsə etiraz eləməsi sabitliyin pozulması deyil və təhlükəsizlik sorunu deyil. Təhlükəsizlik sorunu odur ki, bu dövlətin həyatı əhəmiyyətli obyektlərin düz əməlli qorunmalıdır. Düz əməlli qorunurmu? Mən bilmirəm. Kəşkəl olsun. Amma mən müraciət edirəm. Ölkə üçün, paytaxt üçün həyatı əhəmiyyətli obyektlərin mühafizəsi gücləndirilməlidir. Ölkənin ümumiyyətlə müdafiə qabiliyyəti gücləndirilməlidir. Mən onu görürəm ki, xüsusi bir bəyanat vermədən Müdafiə Nazirliyi hər dəfə də elan edirlər, düz edirlər ki, proqram üzrədir bu, artilleriya qoşunları təlim keçir, tank qoşunları təlim keçir, aviasiya təlim keçir, ordunun döyüş hazırlığını çalışırlar ki, yaxşı vəziyyətə gətirsinlər. Amma bu yetərli deyil. Bizim ənənəvi olan silahlarımız Azərbaycana böyük təhdidlərdən müdafiəni təmin edə bilmir. Azərbaycanın hava hücumundan müdafiə sistemləri çox ciddi şəkildə gücləndirilməlidir. Əgər nəsə alınıbsa, bunu gizlətmək lazım deyil. Əksinə, silah həm də çəkindirici faktordur. Məsələn, o nüvə silahını böyük dövlətlər nə üçün əldə edirlər? Bugünə qədər o nüvə silahı demək olar ki, istisnadan başqa ABŞ Yaponiyaya qarşı istifadə edib. İstifadə olunmur ki, o nüvə silahı 70 ildən artıqdır ki, çəkindirici faktordur. Deyir ki, bax, mənim belə bir silahım var, birdən çaşarsam, üstümə gələrsəm, cavabı çox ağır olar. Yəni, bizim əgər müasir çəkindirici sistemlərimiz varsa, bunu gizlətmək lazım deyil. Bu, vətəndaşlarımız üçün güvəncədir.
Rəqiblər üçün, dost olmayanlar üçün də çəkindirici faktordur. Yoxdursa təcil almaq lazımdır. Ölkənin müdafiə qabiliyyəti gücləndirilməlidir. Bu ölkənin pulu çoxdur. Nə qədər oğurlayıblar, aparıblar, offshore-lara daşıyıblar, yenə də çoxdur bu ölkənin pulu. Onsuz da bu xalqa xərclənmir. Onsuz da bu millətin uşaqlarına verilmir, qazisinə verilmir, işçisinə verilmir, kəndçisinə verilmir. Verilmir bu pullar bu millətə. Heç olmasa müasir silahlar alınsın. Bu ölkənin millətin sabahından əminliyi olsun. Bizi istəməyənlər, bizə dost olmayanlar, bizə qarşı planlar quranlar başa düşsünlər ki, bəli, Azərbaycanın ola bilsin demokratiyası yoxdur, azadlığı yoxdur, hüququ dövləti yoxdur, məhkəməsi yoxdur, amma filan-filan hərbi sistemləri var. Heç olmasa bu güvəncəni verin bizə. Ölkənin milli təhlükəsizliyi ilə bağlı təcili addımlar atılmalıdır. Biz hansı coğrafiyada olduğumuzun məsuliyyətini bir gündə unutmamalıyıq. Azərbaycan hakimiyyəti başa düşməlidir. Onsuz da Azərbaycan vətəndaşlarını hüquq və azadlıqlardan məhrum etməklə milyonları xoşbəxt olmaq hüququndan da məhrum edib. Heç olmasa yaşamaq hüququndan məhrum olmayaq. Heç olmasa biz ölkənin vətəndaşları olaraq sabahımızdan əmin olaq ki, biz hansısa avanturist hərbi əməliyyatların tapdağı olmayacaq, ayaqaltısı olmayacaq. Başımıza hansısa silahlar tökülməyəcək, bizim dövlətimiz bizi axıra qədər qoruya biləcək, o cümlədən hansısa təsadüfi konfliktlərin qurbanı olmağımızdan biz xilas ola biləcəyik. Ona görə də hesab edirəm ki, baş verənlər ölkənin milli təhlükəsizliyi məsələsini istər-istəməz gündəmə gətirir. Və Azərbaycan hakimiyyətinin heç bir haqqı yoxdur ki, ətrafımızda baş verən bu qədər hadisələrdən və bu qədər təhdidlərdən sonra ölkənin milli təhlükəsizliyini gücləndirmək üçün zəruri tədbirləri görməsin.